Son 100 ildir ki dünya bitip tükenmeyen enerji muharebelerine ev sahipliği etmektedir. Bu muharebeler milyonlarla insanın ölümüne sebep olmuştur. Çok tesadüfüdür ki bu muharebelerin birçoğu her zamanki kimi Afrika ve Yakın Şərq dövlətlərində baş vermektedir. Bölgenin sahip olduğu enerji rezervleri büyük devletler için yüzyıllardır istifade mənbəyidir. Buna karşı gelen devletler veya devlet başçıları cezalandırılmıştır. Məhz dünyanın enerji cazibesine sahip Afrika devletlerinden biri olan Livya da bu sıradadır. 2011-ci il Muammer Qəddafinin ABŞ ve koalisiya qüvvələri tərəfindən devrilmesiyle Livya'da her şey değişti. Qəddafi zamanı kurulan sabitlik demək olar ki bitmiştir. Ölümüyle Livya ərazisi iki böyük hissəyə bölündü. Trablus'u idare eden Mustafa Fayez El-Sarraj tərəfindən Milli Razılaşma Hökuməti ve meselenin en başından itibaren Qəddafiyə müxalif olan General Hafter rəhbərliyində olan Livya Milli Ordusu. Prosesleri daha da qəlizləşdirən əslində bu iki tərəf deyil. Tərəflərə dəstək kimi konfliktə daxil olan digər dövlətlərin fərqli yanaşmalarıdır. Yəni daha asan bölgenin enerjisindən istifadə etmək davasıdır. Milli Razılaşma Hökumətinin Avropa Birliği, İtalya, Qətər və Türkiyə tərəfindən dəstəklənildiyi halda Livya Milli Ordusunu dəstəkləyənlərin isə nə maraqlıdır. Bir-biri ilə heç razılaşmayan ABŞ, Rusiya, Fransa, Misir, Birləşmiş Ərəb Əmirliyi kimi dövlətlərdir. Bölgenin demək olar ki, 3'te 2'sini idarə edən General Hafter dövlətlər tərəfindən ciddi şəkildə dəstəklənir. İddialara görə Rusiyanın Wagner Təhlükəsizlik Təşkilatı bölgədə General Hafter üçün xidmət edəcək Rus personallara sahibdir. Bu təşkilatı biz daha çox Afrika, Yaxın Şərq, Cənubi Amerika kimi bölgə dövlətlərində görə bilərik. Məsələn, Venezuela prezidentinin qorunması və Şam şəhərinin müdafiəsi bu təşkilatdadır. Rusiyanın burada fəaliyyət göstərməsi ilk olaraq enerji politikası və ABŞ-ın bölgədə güclənməsini əngəlləməkdir. ABŞ düşüncələrini açıq-açıq etiraf etməsə də General Hafter ilə birbaşa əlaqəyə sahibdir. Əlbəttə bunun üçün yetəri qədər səbəb var. Bu səbəblərdən biri Hafterin ABŞ vətəndaşı olması və digəri isə CIA ilə əlaqələrinin sahibliyidir. ABŞ-ın bölgədə qalmasının əsas səbəbi daha çox müttəfiqlərini qorumaq və gələcəkdə yarana biləcək hər hansı bir milli gücü əngəlləməkdir. İtaliya ilə Livya əlaqələri qədim tarixi kökə sahibdir. Həmçinin İtaliya-Livya hökumətini miqrantların İtaliya keçişini əngəllədiyi üçün dəstəkləməkdədir. İtaliya üçün atəşkəs və sabitlik danışıqlarla ola bilər. Fransa, İtaliyanın əksinə bölgədə generala yaxınlığı ilə bilinir. Fransa prezidenti Macron, Livyadakı müsəlman radikal qrupların Avropa Birliyinə gəlməsini əngəlləmək və ölkəsini radikalçılardan qorumaq üçün Livyada fəaliyyətdə olan radikal müsəlman qrupları aviya zərbələrlə vurmaqdadır. Misir, Livyadan ucuz aldığı neft alışını davam etdirmək üçün hələ 2011-ci il vətəndaş müharibəsi çıxdığı ilk günlərdən həm Livya hökumətinə, həm də müsəlman qardaşlara qarşı General Hafterə ciddi dəstək vermişdir. Misir Livya ilə zamanında anlaşdığı ucuz neft satışını dayandırmaq istəməməsi ilə yanaşı, Livyanın yenidən qurulmasında öz tikinti şirkətlərinə pay qazandırmaq istəyir. Son olaraqsa Türkiyəni göstərsək, Türkiyə hələ ərazidə Osmanlı İmperiyası zamanında mövcudluq göstərmiş və Livya ilə yaxın əlaqələrə sahibdir. Bu yaxınlıq Türkiyənin Kiprdə yaşayan türklərin hüquqlarını qorumaq üçün keçirdiyi əməliyyata zamanın Livya prezidenti Muammer Qəddafinin Türkiyəni açıq ara dəstəkləməsində görmək olar. Amma pisləşən Türkiyə-Suriya münasibətləri sırasında tərəflər arasında soyuqluq yaranmış və Muammer Qəddafi Türkiyənin Suriyaya müdaxilə edəcəyi təqdirdə türk şirkətlərini ölkədən çıxaracağı və yerinə istəməsə də Yunan şirkətləri gətirəcəyini elan etməsi ilə Türkiyə, ABŞ və koalisyon qüvvələri tərəfindən Muammer Qəddafiyə qarşı mövqe almışdır. Muammer Qəddafinin ölümü ilə yeni yaranan hökumətlə əlaqələri gücləndirən Türkiyə açıq şəkildə Milli Razılaşma Hökumətini dəstəkləməkdədir. Son olaraq Türkiyə Milli Məclisində qərarın təsdiqi ilə artıq Türkiyə Milli Razılaşma Hökumətini siyasi olmaqla yanaşı hərbi şəkildə də qoruyacaqdır. Bölgədə bundan sonra əldə ediləcək sabitlik sadəcə dəstək olan dövlətlərin bir-biri ilə razılaşmasına və ikinci olaraqsa hökumətlər arasında əldə ediləcək atəşkəsə ümid edilməkdədir. Əks təqdirdə 3'te 2'sini əldə tutan General Hafterin davam edən terrorist hərəkətləri bölgəni, xüsusilə sivillerin həyatını təhlükəyə soxa bilər.